O dildə bir sevgi etiraf, sizin öz diliniz var ya, tanışların dili. Bir sevgini etiraf elə, qəşənglə, niyə qəşək qəşək? Biz tanış dedik, yəni, ya. Sevgi biz həmişə bir ha, nə deyim, tanış sevirəm. Deyin, bilmirsiniz, deyin səni sevirəm. Ailəmi sevirəm də, mən öyle oldu. O dildə deyim. Ha, mətənin pidə. Mətənin pidə? Nənə ilə bir o tanış dilində danış cümləri. Ha, tanış dilində nə var? Danış, neyse, sirri sözünüz olan. Evet, sirri sözünüz olan. Bakın, ömrə nə qədər. Ümumiyyətlə, biz talış dilini istifadə edirik, yəni... Böyle gündəlik. Bütün hə, evdə də... Başqa dilə ehtiyacımız yoxdur. Neçə yaşın var? 40 yaşım. 40 yaşın. Xaşumajun, başama diyar, bəlik. Bəni o da di. Xaşumajun. Necə siz deyin? Çukojo. Ne, çukojo? Çukojo. Necə? Çukojo. Çukojo. Aha. Çığın baba oku salam. Qonağı babam bana. Qonağı gelmişsiniz? Qonağı olun. Hə, qonağı olun bizdə. Yaxşı, sağ olun. Mən də təcrübə edirəm. Başıya salamlar, qonağı olun bizdə. Bugün qonağı olduq nənəmizlə. İnşallah yolumuza devam edirik. Sağ olun, sizin işiniz irəli, dostlar. Həmsə talış dili danışan olub, ona görə. Siz, mən deyim siz başlayan da ona. Talış dilində bilirsiniz. Nəvə, çangla nəvə istəyir. 9 nəvə var. 9 nəvə. Yusuf müəllim, salam. Hər vaxtınız xeyir olsun. Sabah xeyir. Necəsiz? Sağ ol, İbrahim. Əla olun. Yusuf müəllim, mən deməli Leriş rayonunda çəkilişdəyəm. Ay maşallah. Hə, burada maşallah. Uzun ömürlü nənələrimiz, babalarımız var və sizi çox sevirlər. Sağ ol, hansı rəmdəsin, hə? Leriş'də demə Günəşli kəndindəyəm. Günəşli Azərbaycan kolxozunda ki, öyle Azərbaycan. Bəli, bəli, bəli. Oradayam. Hər vaxtınız xeyir olsun, oğlum. Salam bacı, salam, nə dərsiniz? Hə, sizin fanatızam, ona görə sizin oxumayızı istədim. Nə bilirsiniz? Ama həvəs ol işimim, ama həvəs ol işimim, ama həvəs ol işimim, ama dovon ve qəşəngi, tolişə inə qəşəngi. İnə gəlin nənə deməkdə, tolış nənəsi, tolış nənəsi qəşəngi. Yusuf müəllim, Allah sizin canınızı sağlam eləsin inşallah. Çox sağ olun. Sizi oxumayızı sizdən... Sağ olun, sağ olun. Respublikanın əməkdar artisti Yusif Mustafayev idi telefon xəttində, elə sizin üçün də bir mahnı da oxudu. Salam babu. Salam babandan budur. Nə səni? Ben Boku əhli, salam babu. Bakı əhli, salamlar olsun sizə. Hakinə noz məkə, dəlikə bob məkə, azbətə aşıqim məni peşmum məkə. Noz məkə, noz məkə, noz məkə, noz məkə, azbətə aşıqim, toybəmə noz məkə. متن دیامه اندلم دوامه زبونشم بکه آتشی کیامه